Salam dəyərli müəllimlər, xoş gördük hər birinizi. MİQ və sertifikasiya imtahanına hazırlaşan ibtidai sinif müəllimlər üçün qızıl qaydalarla davam edirik. Növbəti izahımız qızıl qaydalar 3, 1 və 2 kanalda yerləşdirilib. Mütləq həmin izahlara tanış olun. İzahlarda qəbul sualları və qəbul tipli sualların üzərində müxtəlif qaydalar, düşə biləcək suallar sizə ətraflı izah olunur. Baxaq, birinci sualımız sürət məsələsi ilə bağlıdır. Eyni anda və eyni istiqamətdə A məntəqəsindən yola düşən iki avtomobil arasındakı məsafə 5 saatdan sonra 60 km oldu. Əgər avtomobillər A məntəqəsindən eyni anda və əks istiqamətdə yola düşsə, onlar arasındakı məsafə 3 saatdan sonra 330 km olar. Sürəti çox olan avtomobilin sürətini tapın. Məsələmizdə sürət məsələsinin iki tipi, həm eyni istiqamətli məsələ, hərəkət, həm də əks istiqamətli hərəkətə toxunulub. Əvvəlcə nəyə baxırıq? A məntəqəsidir. A məntəqəsindən eyni istiqamətdə iki maşın yola düşür və bunlar 5 saatdan sonra 60 km olur. Biz bilirik ki, məsafəni zamana böləndə sürət alırıq. 60-ı böldük 5-ə bərabərdir 12 km bölünsün saat. Dəyərli müəllimlər, burada bu aldığımız sürətdir. Amma hansı sürət? Eyni istiqamətdə sürətlər bir-birindən çıxılır. Deməli, bunun qaydası V1 çıxılsın V2 bərabər 12 km bölünsün saat. Eyni istiqamətdə olduğuna görə bunu qeyd elədik. Keçirik indi digər məsələyə. Digər hissəyə. Əgər avtomobillər A məntəqəsindən eyni anda və əks istiqamətdə. Bunun vizual olaraq təsviri belə olacaq. Burada əks istiqamətdədir. 3 saatdan sonra 330 km yazılıb. Deməli, 330-u böləcəksən 3-ə bərabərdir 110 km bölünsün saat. Bu da sürətdir. Amma hansı sürətdir? Əks istiqamətli hərəkət olduğundan sürətlər toplanacaq. Deməli, qaydamız V1 üstəgələk V2 bərabər 110 km bölünsün saat. Bu da mənim digər vacib qaydam. İndi, dəyərli müəllimlər, artıq mən fərq və cəm düsturunu burada tətbiq eləməliyəm. Bunu buradan yenidən yaza bilərik. Eyni şeyin cəmi və fərqi verilibsə, V1 çıxılsın V2 bərabərdir 12-yə, V1 üstəgələk V2 bərabərdir 110-a. Bunların cəmi və fərqi verilibsə, toplayıb 2-yə böləndə böyüyü tapırıq, çıxıb 2-yə böləndə kiçiyi tapırıq. Bu tək bu məsələdə yox, digər ədəd məsələsində, yaş məsələsində bizim qarşımıza çıxa bilər. Bizdən sürəti çox olanı deyir. Çox olanı tapmaq üçün 12-ni üzərinə 110-u gəlib böləcəksən 2-yə. 122 eləyir, 122-ni 2-yə böləndə 61 km bölünsün saat. Başqa cür müəllim, mən heç topla böl 2, çıx böl 2 eləmədim. Tərəf-tərəfə topladım. V2-lər getdi, 2 V1 eyni şeydir. Doğru cavab A variantı. Gəldik. Növbəti sualımız ibtidai riyaziyyatın olmazsa olmazı olan tənlik. Elə bir imtahan yoxdur ki, həm MİQ, həm də sertifikasiyada biz orada deməyək, tənlik bizə düşmür. Deməli, tənlik hər dəfə bizim qarşımıza çıxır. Burada əvvəlcə tənliyi həll edəcəyik. Amma bu sual konkret olaraq tənliyin kökünü tapmaq yox, biraz inteqrasiya tipli sualdır. Tənliyin kökünü tapacağıq və bundan uyğun olaraq cavablardan da yenə nəsə iş görməyə çalışacağıq. Gəlin həll edək tənliyimizi. Elə buradan yazaq, yerimiz var deyə. 8-i burada baxıram ki, 2 vur, bir də x var. 8 mötərizənin xaricindədir. Ona görə vurub basacağıq. 8 dəfə 2, 16, üstə gələk 8x. İndi çıx 5-i də yenə mötərizəyə vuracağıq, dəyərli müəllimlər. Çıx 5x-ə vuranda çıx 5x. Amma burada diqqət edəcəyimiz məqam nədir? Bu mənfini bu mənfiyə vuranda müsbət edəcək. Üstə gələk 20 bərabərdir 90. Bunu yazdıq bura. Buradan sonra 8x-dən 5x çıxanda qalır 3x bərabərdir 16 ilə 20 36. 90-dan 36-nın çıxanda qalır 54. X də bərabərdir 54 3-ə böləndə 18. X-i bərabərdir 18 aldıq. Bəzən, yəni əksər suallarda sadəcə cavabı hansıdır bunu tapırıq. Amma burada biz indi 18 ilə bağlı bir neçə işi görməliyik. Bu tipli suallarda biz doğru cavabı tapmaq üçün bir neçə mövzunu bəzən bilməyimiz lazımdır. Hansı ki, burada məsələn yuvarlaqlaşdırma var, ən böyük rəqəm cüt ədəd və s. İndi gəlin baxırıq A variantını analiz edək. Bizə deyək ki, A variantında onluqlara qədər yuvarlaqlaşdırdıqda 140 alınan ən kiçik ədədlə. Qayda, onluğa qədər yuvarlaqlaşdırdıqda 140 alınan ən kiçik ədəd, ümumiyyətlə istənilən ədəd onluğa qədər yuvarlaqlaşdırdıqda ən kiçiyini tapmaq üçün 5 çıxacaqsan. 140-dan 5-i çıxanda eləyəcək 135.
Deyir ən kiçik ədədlə fərqi 117 eləyir. Gəlin 135-dən 18-i çıxaq görək. 117 alınacaqmı? Elə cavab 117-dir. Burada cavab A variantıdır. Amma bu tipli suallarda bəzən tələbələr müdavimlər çalışsın deyə doğru cavabı Y-yə qoyurlar. İndi biz A variantını tapdıq. Növbəti suala keçmirik. Digərlərini də səhv olduğuna əmin olaq. B variantına baxırıq. Ən böyük 2 rəqəmli cüt ədəddən 8 dəfə böyükdür. Təbii ki, ola bilməz. Ən böyük 2 rəqəmli cüt ədədimiz 98-dir. 98-i 8-ə vuranda gəlin görün nə qədər böyük ədəd eləyir? 784 eləməlidir. Bu da səhvdir təbii ki. Ən böyük 2 rəqəmli cüt ədəddən 6 vahid böyükdür. Ən böyük 2 rəqəmli cüt ədədimiz, ən kiçik 2 rəqəmli cüt ədədimiz 10-dur. 6 vahid böyük deyil, 8 vahid böyükdür. 16 eləyir bu. Deməli bu da səhvdir. D variantına baxırıq. Ən böyük bir rəqəmli tək ədədin 3 qatıdır. Ən böyük bir rəqəmli tək ədədimiz 9-dur. Bunun 3 qatı 9 dəfə 3 27-dir. Amma bizdə cavab 18-dir. 2 qatıdır, 3 qatı yox. Bu da səhvdir. Baxırıq Y variantına. Rəqəmləri müxtəlif olan ən böyük 3 rəqəmli ədədlə rəqəmləri müxtəlif olan ən böyük 3 rəqəmli ədədimiz neçədir? 9, 8, 7. Cəmi 1001 eləyir. 987 ilə 18-i toplayanda 1005 eləyəcək. 1001 yox. Deməli bu da səhvdir. Doğru cavab A variantı. Növbəti həndəsə ilə bağlı belə bir sualımız. Düzbucaqlı 3 bucağın məlum olmayan birinci bucağı məlum bucağının 3/1 hissəsindən 18 dərəcə artıqdır. Əvvəlcə qayda olaraq nəyi bilməliyik? Düzbucaqlı 3 bucaq hansı 3 bucaqlara deyilir? Düzbucaqlı 3 bucaqlar, dəyərli müəllimlər, bucaqlarından biri düz bucaq olan 3 bucağa deyilir və düz bucaqda 90 dərəcədir. Əla. İndi məlum olmayan birinci bucaq. Yəni sual verəcəksiniz müəllim, budur birinci yoxsa budurmu məlum olmayan? Fərqi yoxdur. Elə biz götürək bunu birinci, budur ikinci. Məlum olmayan birinci bucağı məlum bucağının, yəni 90 dərəcə olan məlumun 3/1 hissəsindən 93/1-dən 18 artıqdır. Üzərinə 18 gəlirəm. 93-ə bölüb 1-ə vuranda 30 üzərinə 18 gəldi, elədi 48 dərəcə. Deməli, məlum olmayan birinci bucağı 48 dərəcədir. İndi məlum olmayan ikinci bucağını biz necə tapa bilərik? Bunu belə iki qayda ilə tapa bilərik. Birincisi, üçbucağın bir bucağı 90 dərəcədirsə, düz bucaqlı üçbucaqda, digər iki bucağın cəmi də 90 olmalıdır. Ona görə bunu 42 tapa bilirik. Və ya üçbucağın daxili bucaqlarının cəminin 180 dərəcə olduğunu bilirik. Bu məntiqə əsasən üçüncü bucağını tapmaq üçün və ya məlum olmayan ikinci bucağını tapmaq üçün 180 dərəcədən məlum olan 2 dənə bucağı çıxırıq. Yəni 90 ilə 48-in cəmini 138 eləyir. 180-dən də 138 çıxanda 42 dərəcə. Deməli, məlum olmayan ikinci bucaq 42 dərəcədir. Məndən isə soruşur ki, məlum olmayan ikinci bucağın üç bucağın daxili bucaqlarının cəminə nisbətini. 42 dərəcənin qayda olaraq dedik ki, üç bucağın da daxili bucaqlarının cəmi 180 dərəcədir. 42-nin 180-ə olan nisbəti. 42-nin də burada 180 olan nisbətində ixtisarlar eləsək, 42 6-ya 7, 186-ya 30. Bu da bərabərdir 30-da 7. Belə bir cavab arada var. Təbii ki, D variantında. Növbəti sualımız yuvarlaqlaşdırma ilə bağlı. Birinci hansı ədədi verib? Yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda 28400 alınan ən böyük ədəd. Qayda. Yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda ən böyük ədəd deyirsə, hər zaman üzərinə 49 gələcək. Buna görə 28400 alınan ən böyük ədəd tapmaq üçün üzərinə 49 gəldi. Elədi 28449. İndi, amma burada nə var? Biz tapdıq, amma rəqəmləri müxtəlif deyir. Sən bu qayda ilə gedib rəqəmlərin müxtəliflik şərtini bunun üzərində işləməlisən. Deməli, indi burada biraz iş görməliyik. 28, 4. Bu ikinci 4-ü biz məcbur dəyişib nə etməliyik? 5 eləyə bilmərik. 5 eləsək bu 28500 alınır. Amma burada 28400 deyir. Ona görə biz onu 3 eləməliyik. 9 olduğu kimi qalır. Deyə bilərsin, müəllim, birinci 4-ü dəyişək. Birinci 4-ü dəyişib 3 eləyib bunu yüksək yaza bilərik. Amma ən böyük deyirsə biz 28400 neçəni yaza biliriksə, niyə 28300-ü yazaq? Çünki şərtə mənə böyük deyir. Bunu aldıq. Birinci ədədimizi aldıq. Keçək ikinciyə. Rəqəmləri müxtəlif və minliklərə qədər yuvarlaqlaşırdı. 16000 alınan ən kiçik rəqəmləri müxtəlif. Minliyə qədər ən kiçik deyəndə 500 çıxırıq. Ən böyük deyəndə 499 gəlir. Ümumiyyətlə, onluğa qədər ən böyük 4, ən kiçik 5 çıxırıq. Yüzlüyə qədər ən böyük 49, ən kiçik 50 çıxırıq. Minliyə qədər üzərinə 499, ən kiçik 500. Bununla bağlı yuvarlaqlaşdırma mövzusu var kanalda.
Baxmayın, müəllimlərə şiddətlə tövsiyə eləyirəm. İndi dedik ki, milliyə qədər ən kiçik deyəndə biz 500 çıxacağıq. Ona görə 16.000-dən çıxıram 500-ü. Bu da bərabərdir. Qalır 15.500. 15.500. İndi burada dəyişiklik eləyək dəyərli müəllimlər. Görək nə cür yazacağıq. Burada bu 1, 5. Bu ikinci 5-i biz dəyişməliyik. 6 eləyəcəyik. Aydındırmı? Ən kiçik dediyinə görə. Müəllim, bu birinci 5-i dəyişək. Birinci 5-i dəyişsək 1600 neçə eləyər? Amma mən ən kiçik 1500 neçə yaza bilirəmsə, deməli bunu yazmalıyam. Burada bu 0 qalır. Amma çalışıb 1 yazmırsınız. Burada çünki başınızda 1 var. Ona görə biz bunu da məcbur 2 yazırıq. İndi deyir bunların cəmini soruşur bizdən. 28.439 üstə gələk 15.600 15.602 toplasaq 1 11 bir yadda 3 bir də yadda 4 10 bir yadda 13 bir də yadda 14 3 bir də yadda 4. Elədə ədədimiz 44.041. Yəni A variantı. Növbəti suala baxırıq müəllimlər. Növbəti sualımız fəza fiqurundan bağlıdır. Bilirik ki, fəza fiquru miq və sertifikasiya sonradan artırılan mövzulardır. Eyni zamanda fəza fiquruna yanaşı faiz məsələsi də sonradan artırılan mövzulardandır. Və burada bu sualda biz həm faizi görürük, həm də fəza fiqurunu görürük və bu da qəbulun sualıdır. Eni 1 desimetr. Uzunluğu enindən 30% çox olan düzbucaqlının sahəsi ilə həcmi 216 kub santimetr olan sahəsi ilə həcmi 216 kub santimetr olan bir kubun bir üzü sahəsinin fərqini tapın. Əla. Baxaq. Burada nəyə fikir veririk dəyərli müəllimlər? Cavablar santimetrlə verilib. Kubun həcmi kub santimetrlə verilib. Biz bu desimetrdə santimetrə çevirək. Enini 1 desimetri santimetrə çevirsək, bilirik ki, 1 desimetrimiz 10 santimetrdir. Uzunluq enindən 30% çoxdursa, 10-dan 30% çox olan ədəd, onun 30%-ni tapırıq, bölürük 100-ə. Bu sıfırlarımız gedəcək, bu qaldı elədi 3. Artırmaq da dediyinə görə 10 üzərinə 3 gəlir, elədi 13. 10 da bu düzbucaqlığın uzunluğu oldu 13. İndi müəllimlər, deyir düzbucaqlığının sahəsi ilə, sahə necə tapılırdı? 13 vurulsun 10 bərabərdir 130 kvadrat santimetr. 130 kvadrat santimetr. Deyir ki, həcmi 216 santimetr olan kub. Gəlin kubu da burada əlavə olaraq çəkək. Bilirik ki, kubun bütün üzləri və bütün tilləri bərabər olan bir fəza fiquru kimi düşünürük. Və bunun həcmi 216 isə nəyin kub 216 eləyir? Ümumiyyətlə çalışın ona qədər ədədlərin kubu 20-yə qədər ədədlərin kvadratlarını əzbər bilir. Bu 6-dır. 6, 6. Onda bunun da bir üzü kvadratdan ibarət olduğuna görə tərəfi 6 cm olan kvadratdır. Və sahəsi ilə həcmi kubun bir üzünün sahəsi kvadratdır. Kvadratın da bir üzü sahəsi nəyə bərabər olur? Yəni kubun bir üzü kvadratdır. Kvadratın da sahəsi 6 vur 6 bərabər 36 kvadrat santimetr. Buradan yazaq. Və bunların da fərqini soruşur. 130 çıxılsın 36. Bu da bərabərdir 94 kvadrat santimetr. Belə bir cavab var B variantında. Bu qədər dəyərli müəllimlər. Kanala abunə olub paylaşmağı unutmayın. Yay qruplarımıza qeydiyyat davam eləyir. Qoşulmaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Hər birinizə uğurlar. Hələlik.